xeyli azalma olub. Axırıncı dəfə sizinlə söhbət eləyəndə gündəlik yoluxma 1000-1500-ün üzərində idi. Amma indi gündəlik 300-400 yoluxma və bu bizi qismən sevindirir ki, azalmaya nail olmuşuq. Buyurun, necə Azərbaycanın koronavirus mənzərəsini təsvir etmək olar? Azərbaycanda koronavirusun 3-cü dalğası artıq bitmək üzərədir. Nisbətən rahat keçirdik. Düzdür, yenə də itirdiyimiz insanlar sözsüz ki var. Yəni, bəzən bir insanın acısı da insana dünya qədər gəlir. Amma hani, statistikaya baxanda 3-cü dalğanı biz bir çox ölkələrdən daha yaxşı ötəsindən gəldik. Və heç bir əlavə məhdudiyyət yaşamadan, yəni hətta o zirvəyə qalxdığı zaman belə bizə əlavə məhdudiyyət gətirilmədi, müəyyən yerlər fəaliyyət qadağan olunmadı. İndi 3-cü dalğa bitdikdən sonra, burada əlbəttə ki bu suala cavab vermək lazımdır ki, görəsən 3-cü dalğa Azərbaycanda niyə yumşaq keçdi? Burada əlbəttə ki peyvəndlənmənin və daha əvvəlki xəstələnmiş insanların hələ də immun sisteminin koronavirusa qarşı davamlı olmasının rolu olduğunu düşünürəm. Yəni biz artıq belə deyərlər 3-cü dalğanı bitirdik. Azərbaycandakı vəziyyət budur.